PISA üzrə 2-ci İSESKO Nazirlər Konferansı bugün də öz işini davam etdirib. Təşkilata üzv dövlətlərin nümayəndələri müxtəlif təhsil proqramlarının təcrübəsi ilə bağlı məlumat veriblər. Analitik statistika təqdim edilib. Əsas müzakirə istiqaməti isə təhsil sistemlərinin inkişafının, effektiv siyasətlərin formalaşdırılması, Azərbaycan beynəlxalq qiymətləndirməyə uyğunlaşdırılması ətrafında müzakirələr aparılıb. Tədbirdə təhsilin qiymətləndirilməsi üzrə güclü ekspertlər şəbəkəsinin yaradılmasının nəzərdə tutulduğu barədə məlumat da verilib.